فراز زد تو فام دیگر داش آلب دورم داش برانا وزیرم فریشان دیگر داش دلم حسین خیمه لرده منیم قلبم اوت سالولار جرنلر علم یوخ بدنده علم دار و ال سالولار یوبما یوبما یتیش Seni gözləyir gəl Ələmsiz ələmdar Gəl səslə Vay əbəlfəz Vay əbəlfəz Gəl səslə Gəl səslə سنا خاطر شاه عالم قبول ایل چشم ازم نه جزم نه ایراغ الگم ازده دعی بش فروخ ساق جزم نه نه الوار نه دفر سمنده سالم یرم وار بدن دز سرندم حسین گم لارستا یزی استا آتان دشند بگانی جزم نم آخان یاش سنده امودا سنم باش سنندی جل سسلا وای بلفز وای هم دسنا جل سسلا وای بلفز جل سسلا وای بلفز وای بلفز جل سسلا وای بلفز وای Qurban olun, mən tamam qonaqlardan xeyri məqdəm var, məhsən, acayibə baxanıya buzur varəm.
Hazır kolli təşəkkürlər edin, kolli şişvər ki, ağlıq elədilər. Hacı xeyr məqdəm ərzib məqdəmlər. Siz yallah, tamam mərizlər, şiftarilər, uzaq yoldan gəliblər, oğlan duası istəyiblər. Xaric əz şişvərdən həccan etimansı dua edirlər. Məriz, giriftar, dərdimə, hərənin bir hacəti var, ayə bəyət. Səninlə ön Zəhra, səninlə önüm mülbənin, heç kəsi bu qapıdan əli boş yola salma ağa. Soğu Kərbəla istəyə gedə bilmi. Nə olar, gələr dolana bu, balaca qəbrinin başına ağa. Ay Kərbəla.